Prezident İlham Əliyev tərəfindən aqrar sahənin inkişafı prioritet istiqamət kimi elan edilib. Dövlət dəstəyi ilə Bərdə rayonunda barama qurutma məntəqəsində tikinti işləri sürətlə davam etdirilir. Yeni Daşkənd kəndi ərazisində pambıq və taxıl sahələrinə baxış keçirilib. Soğan yığımı prosesi izlənilib. Məhsuldarlıqla bağlı fermerlərlə fikir mübadiləsi aparılıb. Nazir İnam Kərimov koronavirus pandemiyasının kənd təsərrüfatına təsirinin minimuma endirilməsi üçün dövlət başçısının tapşırığı əsasında müvafiq tədbirlərin görüldüyünü vurğulayıb. Bol soğan və kartof məhsulu yetişdirilmişdir və sevindirici aldı ki, fermerlərimiz həm bu məhsullarını yerli bazarlara, həm də xarici bazarlara təqdim edirlər. Tərtər rayonu sort sınaq məntəqəsində yeni üsulla pambıq əkini sahəsinə İrəvanlı kəndində intensiv meyvə bağı istixana və meyvə çeşidləmə məntəqəsinə baxış keçirilib. Kənd təsərrüfatı məhsulları istehsalçıları bildirib ki, məhsuldar toxumların səpilməsi, aqrotexniki qaydalara düzgün əməl edilməsi nəticəsində sahələrdə bol məhsul yetişib. Fermerlər məhsulların daşınması və ixracı ilə bağlı çətinliklərin olmadığını, bu il soğan ixracından daha çox gəlir əldə edəcəklərini bildiriblər.